Onun yarım maşın, bir maşın qumu verdiyi sementlə istəyir xeyri olmadı. İki bərbad gündədir. Ona görə də uşaqlarım var, nəvələrim var və burada tok keçirə bilərdi. Usta gəldi, dedi ki, buradan istifadə eləmək olmaz. Bax, mən də belə bir hamam məcbur oldum düşməyə, bankdan pul götürmüşəm. Nə Yaşar, nə deməli, Ramin Abdullayev, Namiq Hümbətov, niyə bunları görməzdən gəlirlər? Baxın, görün, bax, mən işmişəm, kasıb adamam. Bunu mən heç köməkliyi eləyin. Bunu ket dağıdıbdı da, mən bunu ifadə eləyirdim. Ondan sonra mənim burada navesim var idi. Bax, navesim də dağılıqdı, yığılışam. İstəyirsiniz göstərim onun navesini. Gəlin. Bax. 40 metr. Bax. Bax, mənim yardımcı təfət yox. Bu da dağıldı, bunu da təzdən tikdik. Bax, o da dəmirlərdir, bax, navesini. Buna bax, hamısı buradadır. Bax, qaranamsın, buna bax. Navesim bax, dəmirlərdir, görsən mi? Hamısı navesim də dağıldı, hamım da dağıldı. Bir sözlə siz deyirsiniz, şəhərsalma sizin dağılmış ərazinizlə bağlı köməklik göstərmir də? Yox, göstərir, ancaq çox güclüdür, çox güclüdür. Nə qədər ümumi zərəriniz olub? Bizim evi bərpaya yazdılar, bərpaya. Bərpa etdilərmi? Xeyr, azca təmirə pul verdilər, yüngülvari. Demək olar ki, 10% onlar bizə kömək edir, 10%. Baxın. Bax, biz bax, haradasa bax, bu 30 santıdır. Baxın, bax, burada 40 santıya qədər biz əlavə ikinci bünövrə yaratmışıq. Nəyə görə? Ona görə ki, bünövrə çatlamışdı. Evi əvvəlcə zada yazdılar. Daxildən yenidən bünövrə qazıb beton vermişsiniz. Baxın, hər yeri, bütün hər yeri biz ikinci bünövrə. Yəni bu bünövrə ilə evin içəri hissəsini daraltmalı olmuşsunuz. Çünki hər yerdə çat var idi. Demirəm, əvvəlcə dedilər ki, təzədən sökülsün, tikilsin. Ta ona görə də biz qaldıq, bunu özümüz razı verdik. Yəni ki, heç olmasa bir gücləndirilmiş təmir. Hamısını özümüz verdik. Hamısını. Dedi ki, bibi, siz eləyin, biz pulunu verərik. Hələ o pul verən, pul verən, yüngülvari pul verirlər. Ümumi xərc bura nə qədər çıxmışdı? Biz bura ümumi 50 minə qədər pul töymüşük. 50 min xərc çəkmişsiniz, 10 qarşılığında sizə nə verilir? Baxın, bax. Bax, bu hamısını özümüz elədik. Təzədən alıb qoyuyoruz. Hamısını təzədən özümüz eləmişik. Ona görə də mən Şəhərsalma və Arxitektura Komitəsi Ramin Abdullayevdən, Namiq Hümbətovdan narazıyam. Qeyri-qanuni ədəbi hüquqlar, bizimki terror aktı ilə zəlzələdən zəlzələdən verilən kompensasiyadan vergi tutula bilməz. Ancaq nədənsə də Ramin müəllim bunu tam qanuni vergi xidmətinə Şəhərsalma və yaxud Şəhərsalmanın keçirdiyi tenderdə iştirak edən hansısa şirkət evinizmi, basanızdamı, iş görübmü? Kongo şirkəti o yüngülvari eləyibdi. Özünü qətib elədir. Bir dənə bax bu polu o yarısı özümüz eləyibdi. Yuxarı poludur, öz eləmişik. İkinci mərtəbən poludur, özümüz eləmişik. Naves, hər şeyi özümüz eləmişik. Yenidən bərpa eləmişik. Bəli, hətta şirkət öz adını yazmışdı. Sonra nümayəndə gəldi, oyunun aldı ki, yox, siz eləyirsiniz. Ona görə mən... Və arsa təqdim edirlər ki, biz eləməmişik sizə. Dedim, Nə biləm, bu qanı yerdir ki, 5 dənə qanı görünən usta. Bəli, alınır. Hələ mənə 544 kilo 500 kilo məzən edirdim. Deyirəm, səhv olub gedibdir. Bu hörmətli Namiq müəllimə hörmətli deyək. Nə tərsən boyda dağın. Baxıraq ki, İskəndər gəldi, vurdu, dağıtdı hamam mütaliyyədə. Oğlum da
hərbiçidir, 6 medalı var, yerə vuruş 80 manat şey alır, veteran. Bu da mənim. İndi mən Ramin müəllim, bax, mən bunu nə ki, nə ilə düzəldim, nə tərəf əvvəl hərəkətinə qaytarım. Bunlara cavab verin də, gəlin göndərdilər, nə deyirsiniz ki, mənim ki yoxdur da, hesab market nə qədər vurubdur, ziyanı ödəm. Mən deyil amma mən pul istəyirəm. Hörmətli prezidentimiz gözəl dəstəkləyib, biz sizdən deyil yapıq.